qədim zamanlarda bir baba var idi. Babanın yekə, böyük bir bağ bağçası var idi. Baba bağçada turp əkir. Turpun yetişib-yetişməməyini bilmək üçün bağa gedir. Gedir, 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 gəlib görür ki, qıpqırmızı bir dənə turp yetişir. Qıpqırmızı turpam bər. Qıpqırmızı turpam bər. Hamıdan gözələm mən. Bu bağ bağça içində üç rəngli gözələm mən. Yanaqlarım qırmızı, saçlarım şərabdır. Ürəyim ağappa, qar kimi bəmbəyazdır. Baba turpun yetişdiyini görən kimi sevinəcək onu dartıb çıxartmaq istəyir. Dartır, dartır, dartır turpu yerindən çıxarda bilmir. Baba nənəni köməyə çağırır. Ay qarı, ay qarı, huy! Nə dar işi, niyə qoymursan seriala baxım? Ay qarı, turp pəkmişəm. Gəl onu çıxarda. Nə deyirsən? Turp pəkmişəm, dur, gəl onu çıxarda. Nənə razılaşır, nənədən yapışır. Nənə babadan, baba turpdan. Dartdılar, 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 turpu yerindən çıxardı. Bilmədilər ki, bilmədilər. Bunu görən nəvə alabaşı köməyə çıxardı. Alabaş, alabaş, bura gəl. Alabaş, şuna. Alabaş razılaşır, nəvədən yapışır. Nəvə nənədən, nənə babadan, baba turpdan. Dartdılar, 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 turpu yerindən çıxarda bilmədilər ki, bilmədilər. Alabaş Məstanı köməyə çağırır. Məstan, Məstan, bura gəl. Nə olub, Alabaş, mənə deyə çağırmısa? Baba deyəcə turmuşmuşuq, gəl onu çıxarda. Babanın xətinə deyilmədə, çıxarda deyilsən, çıxarda. Məstan razılaşır, alabaşdan yapışır. Alabaş nəvədən, nəvə nənədən, nənə babadan, baba turpdan. Dartdılar, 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 turpu yerindən çıxardı. Bilmədilər ki, bilmədilər. Məstan Sıçan bəyi köməyə çağırır. Sıçan bəy, bura gəl. Nə deyilməsə baş edir. Baba turp əkir, gəl onu çıxardı. Məstan razılaşır, Sıçan razılaşır Məstanı yapışır. Məstan alabaşdan, alabaş nəvədən, nəvə nənədən, nənə babadan, baba turpdan. Dartdılar, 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 turpu yerindən çıxartdılar.